Keçmiş diplomat İsfəndiyar Vahabzadə bildirib ki, Rusiya Dövlət Dumasının deputatı və Liberal Demokrat Partiyasının lideri Vladimir Jirinovski ünvanına söylədiyi fikirlərdən təəssüflənmir. O, Osman Qızı internet kanalına müsahibəsində hatırladıb ki, Jirinovski dəfərlərlə Azərbaycan xalqına qarşı təhqiramiz fikirlər səsləndirib. Vahabzadə Jirinovskinin indiyədə adekvat cavab alınmamasından təəssüfləndiyini bildirib. Vaxtı ilə deyib ki, Azərbaycanda 8 milyon qoyun yaşayır. Sonra deyirdi ki, onların sayı 9 milyona çatdı. Necə olur o, Azərbaycanları qoyun adlandıranda təhqir sayılmır? Mən donuz deyəndə təhqir sayılır deyə Vahabzadə bildirib. O, Jirinovskinin bəyanatına cavab olaraq, Azərbaycan Xarici İşlər Nazirliyinin notasını zəif adlandırıb. Bu, hətta etiraz notası da deyildi. Kimsə Azərbaycanın və onun rəhbərliyinin ünvanına təhqirlərə cavab verməliydi deyə Vahabzadə bildirib.